kalanda teki seni hatırladım. Belki iller ötse de ömrüm sona yetse de seni ben unutmadım. Senin en yakın sırdaşımdı geceler, içime damcılanan gözyaşımdı geceler. Geceler penah yerim, geceler sığınak yerim, geceler birbiriyle dayışan fikirlerim. Karşımda ak kağız var, elimde yazmaz gelen, ak kağıza tuş gelen, dolaşık taleğimden. Paralanmış sevgimin sonuna nökte koyan, o zengi gözleyirem, o zengi gözleyirem. Mektep illeri ömrümün en şirin, duygulu kaygısız günleri. Her anı bir ömre beraber seyirli günleri. En temiz arzulu günleri. Talim bir sınav, yüreğim elimde oyuncağıymış. Bilmezdim bu sevgi tez yanıp kül olan oduncaya imiş. Sevgi değil. Aman yerim cuman yerim, hatireler kanadında yaşattığım penah yerim. Tutağacım tutağacım, siliri sözü anam yerim. Tutağacım ucalığım, arzuma nece çatır, de köksüne nece çarpazak. Bugünkü bayram buraxılışımızın qonağı xalq artisti, öz tərzi ilə seçilən bəstəkar Aygün Səmədzadədir. Məktəb illəri, tut ağacı, yağış, bu dünyanın ağıl bilək kimi bir çox məşhur bəstələrin müəllifi ilə maraqlı mövzuları müzakirə edəcəyik. Nece çarpazak çəkmişəm, neçə körpə budağını mən əzmişəm, bir gün şirin xatirələr sorağı. Aygün xanım, xoş gördük sizi. Xoş gününüz olsun. Bu dəfəki buraxılışımızın qonağı sizin olmağınız çox xoşdu bizə. Necəsiz? Sağ olun, çox sağ olun. Təşəkkür edirəm bu bayram abhavalı verilişinizdə. Məni görməyi məsləhət bilmisiniz. Aygün xanım, verilişimiz adətən uşaqlıq gənclik illərinə bağlı xatirələrlə başlayır. İstəyirəm o illəri xatırlayaq. Mənim üçün uşaqlıq illəri məktəb gündəliyinin elə bir ki içindədir. Bəlkə bu mənim təhsilə çox aludə olmağımdan irəli gəlir. Yəni dərs oxumuşuq çox və həmişə düşünürəm ki mən ümumiyyətlə musiqiçilər uşaqlığı uşaq kimi keçirə bilmirlər. Yəni professional musiqi ilə, musiqi təhsili ilə məşğul olanlar mənlə hamısı razılaşarlar. Bülbül adına məktəbdə oxuyanlar, əsasda ixtisas məktəblərində oxuyanların uşaqlığı olmur. Onlar məktəbə gedir, dərsdən sonra evə gəlirlər. Bir saat dincəlmək filan, ondan sonra başlayırlar dərs çalmağa. Sözümü nəyə gətirirəm? Həmişə balkondan, pəncərdən baxırdım uşaqlara, həyətdə oynayan uşaqlara belə maraqla, demərəm həsrətlə baxırdım, belə maraqla baxırdım ki, yəni bu necə ola bilər də? Uşaq evə gəldi və çantasını atdı, qaçdı həyətə. Sonra görürsən ki, hə, o uşaqlar həyata tam başqa cür adaptə olur.
musiqiçilər biraz başqadır. Bəs musiqiyə, bəstəkarlıq sahəsinə marağınız necə yarandı? Mən yəni 3 yaşından artıq evdə hamı bilirdi ki, mən musiqiyə meylliyəm və həmən dövrdə valideynlər uşaqlarının musiqi marağını çox diqqətlə qarşılayırdılar. Yəni hər bir valideyn çalışırdı ki, övladı musiqi ilə məşğul olsun. Və bu istedadı, bu istəyi hiss eləyən valideynlər uşaqlarını mütləq musiqi məktəblərinə qoyurdular. Mən də elə həmişə deyirəm ki, mənim fortepianoya ilk baxışlarım aşağıdan yuxarı olub. Mən balacaydım, klavişlər məndən yuxarıdaydı və çalışırdım ki, həm ifa eləyim, həm də ayağımla o pedalları basım. Məsələn, o yadımdadır. Sonra Bülbül adına Orta İxtisas Musiqi Məktəbinə qəbul imtihanları verdim. O vaxt həm hər zaman olduğu kimi, yəni müsabiqə yoluyla imtihan verdim və məndən imtihan götürənlər də kimlər idi? Deməli, Fidan xanım, Xuraman xanım, Qasımovalar, Fərhad Bədərbeyli və Polad Bülbüloğlu. Yəni, o vaxt onların çox gənc dövrü idi və onlar imtihanda iştirak edirdilər. Valideynlərim də birdən qəbul olmaram, pərt olaram, yəni heç bir şey baş verməsin deyə mənim sənədlərimi iki məktəbə vermişlər, musiqi məktəbinə ki, bura girəməsəm, obsinə oxuyum. Biri evimizin yanında, biri də Bülbül adına. Və mən hər iki məktəbə ən yüksək ballarla daxil olmuşdum. Təbii ki, Bülbül adına məktəbi seçdim. Bəlkə göylə qutarma sevgisindən söhbət açıb yağış yağır bu şəhəri gözlerinden yuhu kaçır bu şehirde bu yağışta bu gecede bizimkini bu gecede bize bakan o seherde bizimkini. Mən musiqişünasam ixtisasca. Bizdə Bülbül adına məktəbdə 8-ci sinifdən sonra ixtisaslara ayrılma gedirdi və mən çox yaxşı texniki imkanlara malik piyanoçu olmağıma baxmayaraq səhnədən çox qorxurdum. Elə bir ki, səhnəyə çıxarkən əsərin tempindən daha sürətlə başlayırdım həyəcandan ifa eləməyə və bu hissi özümdə tərbiyə eləyə bilmirdim imtihanlarda. Yəni 5 alırdım, amma o çıxıb hansısa bir əsəri keyflə, ləzzətlə ifa eləyəsən sakit. Bu bəlkə uşaqlıqdan irəli gələn bir şeydi, amma məndə bu bir kompleks idi və mən nəzəriyyəni seçdim. Musiqi şünaslığı seçdim. Orada da bizim məktəbimizin direktoru Nazim müəllim Əliverdi bəy rəhmətlik. Çox kübar bir insan. Həmişə onu çox böyük hörmətlə hamı yad eləyib. Konservatoriyada mən sənətlərimi verəndə o mənə gördü, dedi ki, gəl bəstəkarlığa ver sənətlərini. Bəstəkarlığa da bir yer olurdu həmişə. Mən də dedim ki, Nazim müəllim, birdən mən nə vaxtsa tükənərəm, yaza bilmərəm. Amma 8-ci sinifdən 3 il ərzində fakultativ şəkildə bəstəkarlıqla məşğul olmuşdum. Dedim, birdən yaza bilməsəm, sonra mən necə bəstəkar adını daşıyaram. Yəni, uşaq vaxtından fikirləşirdim ki, bu sahədə olan insan mütəmadi olaraq adı eşidilməlidir də filan əsər. Yəni ki, bəstəkarlığı bitirdim və çəkildim bir kənarda, başqa işlə məşğul oldum. Deməli, sən bu adı daşımırsan. Ona görə o məsuliyyəti üzərimə götürmədim. Tarix Nəzəriyyə Fakültəsinə musiqişünaslığa daxil olmuşam, oranı bitirmişəm və heç peşman deyiləm. Ağlama, buna bir səbəb varmı heç? Necə sənin olum de mənə bədim? Yarımçıq yaşamaq olarmı ömrü? Saxlamaq olarmı əbədiyyətim?
Agil Hanım, kimlerin sizin peşekar, bestekar kimi yetişməyinizdə əməyi var? İlk növbədə valideynlərimdir. Təhsil aldığım musiqi ocaqları, Bülbül adına məktəb, Bakı Musiqi Akademiyası və mən orada 25 il dərs demişəm. Nailə xanım Mehdiyeva. Akşin Əlizadə bizim böyük bəstəkarımız, o mənim müəllimim olub. Frəngiz xanım Əlizadə mənim müəllimim olub. Bülbül adına məktəbdə Rüstəmzadə tələbəsi olmuşam. O da Qaraqarayevin tələbəsi olub. Yəni bizim müəllimimiz ilk bəstəkarlıqdan müəllimim olub. Və bilirsiniz, maraqlı bir şey olmuşdu. Rəhmətli Gülşən Qurbanova veriliş aparırdı. Mən də evdə oturmuşam. Təsadüfən mən veriliş baxıram. O təsadüf ümumiyyətlə heç vaxtı elə-belə deyil də. Necəsə olub mən oturmuşam, belə baxıram diqqətlə. Görürəm ki, qonaq bizim müəllimimizdir, Rüstəm Rüstəmzadə. O da Bakıda yaşamır, Moskvada yaşayırdı deyəsən, həmin dövrdə. Görürəm, o danışır və sual verirlər ona. Bax, necə indi mən oturmuşam, sizə söhbət edirəm. O da danışır öz müəllimlik fəaliyyətindən, tələbəli illərindən və s. Və deyir, belə Bülbül adına məktəbdə dərs demişəm. Gülşən xanım da deyir ki, mən də artıq mahnılarım çıxıb, tutağacı filan məktəbləri, yağışamısı çıxıb. Birdən Gülşən xanım soruşur ki, bəs tələbələrimizdən yadınızda qalan var. O da deyir ki, bir qız var idi, Aygün. O, yadımdadır ki, çox maraqlı əsərlər yazırdı. Yəni, kiçik yaşlarından, belə salata filan, nəsə, dil bilmədim amma sonra məşğul oldu, getdi bu sahəyə yoxsa yox. Gülşah xanım durdu, dedi ki, Aygün Səmədzadə filan, o da belə də, yəni o efirdə mənə o qədər xoş olmuşdu o hadisə ki, mən 8-ci sinifdə oxuyarkən dərs demiş bir müəllim, 20 ildən sonra müsahibə verir, məni xatırlayır. Sizə ən böyük uğur gətirən bəstəniz hansı olub? Mən bilmirəm, mən bəlkə ən böyük uğurum elə qabaqdadır, bilmirəm. Hansısa mən hündürlüyü desəm, deməli, mən yolum ora qədərdir. Agil xanım, xaricdə əcnəbi ifaçılar tərəfindən əsərləriniz ifa olunub? Yahudilər çox müraciət edirlər. Bax, elə dünən də elə görürəm, işarə edirlər adımı. Gecikmiş etiraf, tut ağacı. Çox mahnılarımı, yağış və s. bu mahnıları oxuyurlar. Bakinski romanı çox oxuyurlar. Bu, məfhur qorşularımız, bilirsiniz ki, mən həmişə deyirəm ki, bunlar elə bir ki, çox belə izləyirlər mənim mahnılarımı və hər dəfə onlarla mübarizə aparıb, hansısa bir mahnının sosial şəbəkələrdə onların ifasında yığışdıranda hamı deyir ki, elə bir ki, biz də bir kəndi aldıq. Bax, belə bir havada oluram həmişə. Çünki məktəblərində ifa eləyiblər, tut ağacında, bu yaxınlarda Bakı haqqında nağıl və türk, indi biz onlara əcnəmi demərik, Türkiyədə Müşərrəf Akay, bizim Azərbaycanın dostu, belə deyim. Özü mənə bunu danışıb, deyir ki, Azərbaycanlı dostlarıma demişdim ki, mənə son mahnılar göndərində, Azərbaycan mahnıları darıxmışam, istəyirəm. Onlar da 100 mahnı MP3 versiyası göndərirlər, deyir mənə. Mən də dinləyirəm, dinləyirəm, dinləyirəm. Oradan deyir, 2 mahnı diqqətimi cəlb elədi. Flora xanımın oxuduğu mənim 2 mahnılarımdan olan. Ruhumuz qovuşacaq. 100 mahnının içindən də mənim mahnını seçir və gedir aranjman elətdirir. Gəlir ki, oxusun TRT kanalında. Ona deyirlər ki, müəllifin adı olmalıdır, razılığı olmalıdır. Bu kimi mahnısıdır.
Bu da başlı təlaşa düşür. Götürür, zəng vurur buradan Etibar Babayev, dostlar olar. Zəng edir ki, bəs mənə kömək elə, belə bir şey. O da deyir ki, bu Aygün mahnısıdır. Və mənə zəng elədi, atam dedi ki, bəs icazə ver. Deyirəm, böyük məmnuniyyətlə. Onu oxudu Türkiyədə və sonra mən onu konsertimə dəvət elədim. Gəldi 2018-də Azərbaycan adına Cümhuriyyəti 100 ili ilə bağlı konsertdə. O da iştirak elədi. Aygün xanım, həm də bir çox filmlər, tamaşalar üçün də uğurlu bəstələr yazmışsınız. Onların arasında ən yaxşı hansını hesab etmək olar? Hər rejissorun bir işləmə özünüz çox gözəl bilirsiniz, öz metodları var. Mən birinci işim Qatil tamaşası olub, Mehriban Ələkbərzadənin rejissorluğu ilə və bəlkə də çox ilk işimdi, sonra çox sevinərək bu işi görmüşəm İlçinin İlçinin əsəri əsasında. Belə deyim də, biz ora doğrudan da can qoymuşuq. Bilirsiniz də, tamaşalarda prosmotor olur və hər sahənin ən yüksək mütəxəssisləri orada iştirak edirlər, öz fikirlərini bildirirlər. Həmin dördə də, bilməm indi bu ənənə var yoxdur. Var. Bəstəkarlar İtfaqının sədri rəhmətli Vasif Azgözəlov idi. O, sonra rəhmətli Ramiz Zöhrabov, katiblər filan, hamısı gəldilər. Hamı gəldi, bir sıra oturdular və mənim də elə bil ki, teatrda ilk işimdi. Və bilirəm ki, biraz gənclərə fərqli baxış var da, yəni necə bu teatrda musiqi yazır filan, amma mən gəldim, yaxınlaşdım Vasif müəllimə, dedim ki, Vasif müəllim, indi gedəcək tamaşan musiqisi mənimdir. Xahiş edirəm, bəyənsəz bunu mənim bildirin də. Tamaşa bitəndən sonra Vasif müəllim mənim qucaqladı, dedi, təbrik edirəm. Premiyara da gələcək, sonra yoldaşı ilə gəlmişdi və mənim haqqımda da müsahibə vermişdi. Demişdi ki, Aygün kimi yazırlarsa, yaza bilərsə qapımız üzərinə açıqdır və həmən o tamaşadan sonra özləri mənə xəbər göndərdilər ki, sənədləri ver Bəstəkarlar İtfaqına. Bəstəkarlar İtfaqının üzvü oldum Qatil tamaşasından sonra. Kinoda da Sir serialının musiqisini yazmışam, sonra Elxan Cəfərovun Əlavə Təsir filminin musiqisini yazmışam və bir də mərhum rejissorumuz, gözəl rejissorumuz Fikrət Əliyevin Axırıncı Dayanacaq filminin musiqisini yazmışam. Əslində, mən özümü o sahədə, kinoda, teatrda daha rahat, daha güvəndə hiss eləyirəm. Azərbaycan estradasında ən çox kimə qulaq asırsınız? Mənim həyatımın öz səsləri var. Birincisi Akif İslamzadədir. Həmişə onun fanatı olmuşam. Bilirsiniz necə? Elə bil ki, mən müsahibələmdə demişəm bunu. Yəni, biz ailəvi dostluğumuz olub, münasibət olub və o özü də bilir ki, həmişə mən görəndə deyir ki, sən mahnılarımı mənim səsim üçün yazmışsan. Yəni, həmişə səslərdə onun səsini axtarıram. Nərgizlərin gözü yaşla dolanda Mən ölçələr baxıb qəmgin olanda Qərənfili gözü yolda qalanda Ya çəmənlər saçın yolur neyləyi Biraz da müəllimlik fəaliyyətindən danışaq. Mən müəllimlik fəaliyyətim mənim musiqişünaslıqla bağlı olub. Konservatoriyanı bitirən kimi 90-cı ildən mən dəvət almışam və orada çalışmışam musiqi tarixi kafedrasında.
Avropa ölkələrinin musiqi tarixindən, türk dilli xalqların musiqi tarixindən, musiqi tənqidi fənnindən dərs demişəm və çox tələbələrim var və bilirsiniz necədir, bu gün də mən artıq işləmirəm Bakı Musiqi Akademiyasında. O tələbələr mənə indiyə kimi, öz müəllimləri kimi, bu gün də çox sağ ol deyirlərsə ki, bizə yol göstərdiniz, bizi gördünüz, seçdiniz və s. Bu mənim üçün artıq bir uğurdur. Çünki mən fikirləşirəm ki, mahnılarda seçdiklərim kimi o musiqişünasların içərisində də deməli düzgün seçmişəm. Yarpaqlar titrəsə bil ki səsimdir, sənə pıçıldaram var ol, var ol əzizim. Sənin var olmağın bizim bəsimizdir. Elə varlığınız üçün sağ olun. Ay, ay, Gülxanım. Tək musiqişünaslar deyil, yəni bugün bizim televiziyalarda çox savadlı, maraqlı aparıcılar var ki, onlar da mən gətirmişəm televiziyaya. Onlara da ilk addımlarında mən kömək eləmişəm, onlar mənim tələbələrim olublar və bugünləri çox uğurludurlar və onların uğurlarını hər zaman sevinirəm, fəxr eləyirəm onlarla. Deyirəm, baxın, məsələn, tutalım, Leyla necə savadlıdır filan. Yəni necə deyim, tələbat var ona. Sonra deyirəm ki, savadlıdır. Bu savadı, bu diksiyanı, bu gözəlliyi ilk görən mənəm. Və onun uğuru məndə uğurumdur. Aygün xanım çox maraqlıdır. Əsərləriniz ən çox günün hansı saatında ərsəyə gəlir? Ümumiyyətlə, bu proses necə baş verir? İnsan sevinəndə və kədərlənəndə onun ruhu inciməyibsə, nəsə baş verə bilər. Yox, əgər sən yorulmuşsansa, ruhun yorulursa, heç nə yaza bilmirsən. Mən kədərlənib çox şəhəm mahnında yaza bilərəm, sevincli anda çox kədərli bir əsərdə yaza bilərəm. Əsas sənin ruhun həmən an zədələnməsin. Ruhu qorumaq lazımdır ki, yarada bilsin. İstedim ki geri dönem, aynar gözlerini görem, bakışlarından titreyem, bu dünyanın. Ümumilikdə Azərbaycan musiqisinin bugünkü vəziyyəti sizi qanədir? Mən bugün durum deyə bilmərəm ki, bəli, hər şey çox gözəldir. Amma eyni zamanda desəm ki, inkişaf yoxdur filan, deməli, öz-özümüzü inkar eləmiş oluruq. Çünki Azərbaycan musiqisi təkcə mahnı janrına ibarət deyil. Və Azərbaycan musiqisini təbliğ eləyənlər də təkcə bu günləri efirlərdə görünənlər deyil. İnsanlar necə geyim tərzlərində, danışıqlarında, özlərini aparmalarında fərqlidirlərsə, musiqiyə münasibətdə də elə fərqlidirlər. Aygün xanım, həvəskar bəstəkarlar, onlara münasibətiniz necədir? Normal, çox normal. Yəni, həvəsi var, yazır. Bilirsiniz, ortaya çıxan şey gözəl olsun da. Çünki indi belə bir vaxtdır ki, həvəskar və peşəkar iki adam mahnı yazanda sən onun ilkin versiyasını ancaq bilib o insanın istedadı haqqında fikir yürüdə bilərsən. Yəni, o adamlar gəlsin, otursunlar rayəl arxasında və yazdıqlarını ifa eləsinlər. Onda əlbəttə ki, mən deyərəm ki, bu pisdir, bu yaxşıdır. Onlar mahnı yazdığından sonra, nə şəkildə, nə formada, yenə də mən ayırmıram, elə bu yanda da, o tərəfdə də. Yazdığından sonra bu mahnı gedir aranjimana, studiyaya və s. Orada onun başına
min oyun gələndən sonra mahnı ortaya çıxır. Və sən artıq bilmirsən, ilkin mərhələdə bu nə idi? Aygün xanım, atanız Ziyad Səmədzadə Azərbaycanın çox hörmətli simalarındandır. Allah ömür versin. Çox sağ olun. Sizin uğurlarınızda onun payı çoxdurmu? Yəni, mənim ən böyük uğurum Ziyad Səmədzadənin qızı olmağımdır. Belə. Yəni, onu da yəqin ki, mən də onu uğuruyam. Belə təkan verən insandır mənim yaradıcılığıma müəyyən mərhələlərdə. Amma heç kəs mənim hansısa bir əsərimi, mən Ziyad Səmədzadənin qızı olduğuma görə bəyənib-bəyənməmək kimi bir belə fikrə düşmür. Yəni, mahnının altında imza eskit qoyulmur ki, bunu filan kəs yazıb, o yazıbsa bəyənək. Belə bir şey yoxdur. Amma konsertlərim olur. Məsələn, o konsertlərdə mənim atam çox faal iştirak eləyib. Aygün xanım, vətənpərvərlik mövzusunda da əsərləriniz kifayət qədərdir. Vətənpərvərlik mövzusu mənim yaradıcılığımın ana xəttidir də. Yadımdadır, həmişə mən Koroğlu overturasını uşaq vaxtı eşidəndə gözüm dolurdu. Özüm sonra ilk mahnılarımı yazarkən də Azərbaycan haqqında o məşhur mahnı var onu, Aygün Kazımova, İlqar Muradov, bizim uşaqlar hamısı, Leyla İdrisova filan, Nurlan, hamı oxuyur, bilirsiniz də o mahnı. Bəli, bəli. Bax, elə bil ki, o ilk mahnılarımdan biri o olub və 20-dən çox, bəlkə 30-a yaxın mənim vətənlə bağlı mahnılarım var. Və sizə deyim ki, o mahnıların hər biri əlamətdar günlərdə yazılıb. Özümdən asılı olmayaraq, özüm də bilmədən. Mahnı yazmışam, otaqda, bağda oturmuşam, yazıram, bir də görəm ki, fişəng səsləri gəlir. Yadıma düşür ki, bugün 28 maydır. Məsələn, iki dəfə elə olub. Bir Can Vətən mahnısı, bir də sonra 2018-də İstiqlal marşı. İstiqlal o yaşayan millətin qəlbində can. İstiqlal o səadət, həyat səfər, şərəf şan. Sən bizimsən, sən bizimsən, durduqca bədəndə can. Elə mahnılar var ki, sözlərində özüm yazmışam, vətənlə bağlı. Baxıram ki, hamısında sözlər hadisələri bir az qabaqlayıb, bir az deyirəm. Çünki, deməli, bilirsiniz, o qalibiyyət hissi, qalibiyyət abhavası, bu bir enerji idi, hər şeylə verildi bizə. Hətta hashtaglər filan hamısında Qarabağ Azərbaycandır. Bu şeylər hamısı yəni var olacaq anlayışına gətirib çıxardırdı. Və mənə elə gəlir ki, ümumiyyətlə, elə bil Azərbaycana belə bir abhava elə bil səpmişdilər ki, bu yaradıcı insanların da içində musiqiyə çevrilib qalib ruhla çıxırdı. Ellerin nesil
Aygün xanım, qələbə zəfərimizdən sonra o həmin dediyiniz ruh yeni əsərin yaranmağına səbəb oldu? Mən zəfər nəğməsi yazmışam. Sonra indi bu yaxınlarda qəhrəmanım adlı əsər yazmışam. Bizim qəhrəmanımız yəni Azərbaycan ordusu və Azərbaycan Respublikasının prezidentinə həsr olunmuş. O qədər mənə ruh yüksəkliyi verib ki, bu dövr. Mən belə bir minnətdarlıq ifadəsini musiqidə ərsəyə gətirmişəm və orada Eyyub Yaqubov, İlqar Muradov, Kemal Əhmədov, Abbas Bağırov, Ənvər Sadıxov iştirak ediblər. Bizim piyanomçumuz Tural Usubov və mən. Qəhrəmanım Azərbaycan övladı, layiqincə daşıdığın soyadı, zirvələrdə bayrağımla bərabər ucaldırsan sənə yaşa deyirəm, zəfər deyən səsinə haqq deyirəm. Biz birlikdə güclüyük, qürurumuz tükənməz, şəhidlərə ölməz deyən torpağımız bölünməz. Hədəfimiz bəllidir, bölgeyimiz dəyişməz. Məqsədimizdən uca zirvələrdə ilhamın qalib səsidir. 2008-ci ildə idmanla bağlı Qələbə Çal bəstəniz çox uğurla qarşılandı dinləyicilər tərəfindən. İstəyərdim o əsər haqqında, yaranışı haqqında danışaq. Qələbə Çal sözləri Qənirə Paşayevanındır. Biz Olimpiya oyunları ilə bağlı onu orta ərsəyə gətirdik və birinci yer tutdu. Mən mükafat aldım həmən əsərlə bağlı Milli Olimpiya Komitəsi tərəfindən. Klip çəkildi, mütəmadi olaraq səsləndi. Həmən Ərəfədə birisi də belə idmana münasibət, ən belə yüksək zirvə səviyyəsində idi. Yəni, hər zaman elə olub. Amma o dövrdə elə bil ki, belə, bizdə də belə bir ruh yüksəkliyi vardı idmanla bağlı. Dövlətimin, millətimin iqid oğlu şanlı qızı Qələbə Çal. Özünüz idmanla məşğul olursunuz? Yürüşlə məşğul oluram, bir də üzgüçülüklə. Yəni, mütəmadi olaraq sağlamlıq nöqtəyi nəzərindən. Səhər dururam, baxıram beqaboya, çıxım, çıxmayam üstünə. Axırı özümü məcbur edim, toparlayıram. Bir saat məşğul oluram, ondan sonra beynim tam açılır. Yəni, doğrudan da insan tamam başlayırsan başqa cür baxmağa hər şeyə, həyata. Yəni, keyfin yox idisa, keyfin düzələcək. Yəni, idman çox gözəl bir şeydir. Sağlam qidaya münasibətiniz necədir? Ümumiyyətlə, ət yemirəm. Ümumiyyətlə, ətin dadını bilmirəm. Qırmızı ət. Heyvan sevərəm. Ona görə bir balıq deyirəm, həmişə mən deyirlər ki, mən balıq da heyvandır da, onu nə yeyirsən? Deyirəm ki, onu da yəqin ki, tədricən tərk edəcəm. O soyuq axşamlar, o çizgi yaşlar, həsrətdən yanan baxışlar üçün o şirin xəyallar. Darıxdım sənin üçün, mən yaman darıxdım.
Aygün xanım, bugün Dünya Azərbaycanlılarının Həmrəylik günüdür. Eyni zamanda yeni il qarşılayırıq. Sizə təbii ki, növbəti ildə can sağlığı uğurlar arzulamaq istəyirəm. Çox sağ olun. Və belə bir sualım var. 2022-ci ildə nələr gözləyirsiniz? Bilmirəm, həyat nə göstərəcək bizə, amma ki, gözləntilərim yaxşıdır. Ən yadda qalan yeni iliniz nə vaxt olub? Ümumiyyətlə, çox vaxtı mən Bakıda olmadım yeni illəri, çünki övladlarım təhsil alırlar. Ona görə onların yanında keçirməyi, bayramı daha üstün tuturdum. Bir yeni ili də gəmidə yeni il keçirmişdik. Çox belə maraqlı gəmi, bütün musiqi falan, çox gözəl bir yeni il gecəsi idi. Və saat 12-də, yəni normal qarsız, şaxtasız bir havada gəmiyə minmişdik və insanlar oynayır, rəqs edir falan. Dənizdə o göyərtəyə çıxıb yeni ili qeyd eləyəndə saat 12-də, ora çıxanda gördük ki, qardır, yəni ümumiyyətlə hərəkət yoxdur və sahilə çıxanda artıq bütün şəhərin fəaliyyəti dayanmışdı. Yeni illərin hamısı yadda qalan olur da. Yəni ki, hələ ki, qarşıladığım yeni illər hamısı yaxşı hadisələrlə yadımda qalıb. Tək həmişə belə olsun. Aygün xanım, bizim sizə kiçik hədiyəmiz var. Çox sağ olun. Bu gülü bizdən qəbul etsəz, çox xoş olar bizə və növbəti ildə hər şey ürəyinizcə olsun. Çox sağ olun. Can sağlığı, yeni əsərlər, yeni uğurlar. Çox sağ olun. Təşəkkür edirəm. Mən bu gülü nəvəmə aparacağam Humaya. Çünki onu deyim, tamaşaçılar bilsin. O biraz, yəni, ən çox istədiyim varlıqdır. O da məni çox istəyir, amma ki, evdə anasına deyir ki, gəl Aygün konsertlərinə baxmaya, çünki ona çox gül verirlər orada, mənə az verir. İndi mən sizin bu gülünüzü götürüb gedərəm onlara və onu da təbrik eləyərəm, təşəkkür eləyirəm. Olmadı olmaz, sevən ayrılmaz, xatirələr bizi rahat buraxmaz. Sevgin alınsa da, dünən də qalsa da, qalanlar gedənləri unutmaz. Olmadı olmaz, sevən ayrılmaz, xatirələr bizi rahat buraxmaz. Sevgin alınsa da, dünən də qalsa da, qalanlar gedənləri unutmaz.